Sumqayıt şəhər polis idarəsinin əməkdaşları maska taxmayanlara qarşı reydlərə başlayıb. Polis əməkdaşları qanunvericiliyin tələblərinə uyğun olaraq Sumqayıtda nəqliyyat axınının və əhalinin sıx olduğu yerlərdə profilaktik tədbirlər keçirir. İctimai nəqliyyatda tibbi maskalardan istifadə etməyən vətəndaşlara maskalar paylanılıb. Polis karantin qaydalarının pozulmaması ilə bağlı vətəndaşlara tövsiyələrini verib, qaydalara məhəl qoymayan, polisin qanuni tələblərinə riayət etməyənlərlə bağlı qanunvericiliyin tələblərinə uyğun tədbirlər həyata keçirilib. İlkin olaraq xəbərdarlıq, daha sonra isə protokol yazılaraq cərimələr tətbiq olunub.